riyaziyyat müəllimlərinə gəldikdə, riyaziyyat müəllimlərinin nəticələri yaxşı mənada və mən təbrik edirəm, hər hansı bir fənn müəllimlərini ayırmaq istəmirəm, amma bu günə qədər olan sertifikatlaşdırma imtahanlarında, yəni bunu bəzən deyirlər, suallar asan da olmur, o baxımdan suallar asan da olsaydı hamı keçə bilərdi, 10% müəllim yenə də uğursuz olub və sualları görən adam kimi deyə bilərəm ki, asan da olmur, yəni kifayət qədər yaxşı, belə deyək, məktəbdə müəllim işləmək üçün kifayət qədər belə deyək, o suallara 50-sindən çoxuna cavab verir, yəni 50 deyək, fənn sualından 45-indən yuxarısına cavab verən müəllim, bizim bir neçə yüz müəllimimiz səhvdən olsa bütün suallara cavab verib və yəni burada kifayət qədər yaxşı riyaziyyat sualları var idi və müəllimlərimizin belə nəticə göstərməsi tam səmimi olaraq bizi çox sevindirir və inanıram ki, məsələn, bu müəllimlərlə biz riyaziyyatda uğurlu nəticələr əldə edə bilərik. Yəni bu müəllim bazası ilə riyaziyyatda kifayət qədər yaxşı nəticələr əldə etmək mümkündür. O şərtlə ki, müəllimlərimiz sinif otağında öz biliklərini uşaqlara çatdırmaqda hansısa simicilik etmirlər və yaxud da onu çatdırmaq üçün əllərindən gələni edirlər.